Baxın dostlar, ağaclardan pul sallanıb. Bu hamısı puldur. Xaçmaz rayonunun Çiləgir kəndindəyəm yenə. Bu da şaftalı bağdır. Şaftalı deyil sözün açısı, bu nektarindir. Nektarın ayrı meyvə sortu kimi təqdim olunur. Bol məhsul var. Baxın. Burada çəkib sizə göstərirəm. Bugün bir neçə belə video çəkmişəm. Burada dayımgilin bağıdır. Bu dəqiqə bunun qiyməti burada optovoy satılır. Kilogramı təxminən 50-60 qəpi. Bağda çoxdur bu. Bax, bütün nektarin bağıdır. Bağ uzun. Bax, xırdadı, çox gətirib deyə xırdadı. Bunda yığılıb bu ağaclar. Tüksüz şaftalı da deyilir bunu. Gördüyünüz kimi kənddə ağaclardan pul sallanıb. Yığıb satmaq lazımdır, bunu pula çevirmək lazımdır. Nə edə deyirəm, o qədər də asan başa gəlmir, çox çətindir. Buna qulluq eləmək, əmələ gətirmək. Bu nektarindən elə biraz zəifdir bu. Həm çox gətirib, həm də yaxşı dərmanlanmayıb deyəsəm. Bu da fındıq ağaclarıdır. Adətən bizdə fındıq bağı salınanda, məsələn şaftalı əkilirsə, arasında fındıq əkilir hər ağacdan bir. Daha görürsünüz. Bu şaftalı ömrün başa vurandan sonra 10 ilə kəsiləcək buradan və bu olacaq fındıq bağı. Düzdür. Belə də çox uyğun deyil, çünki şaftalı fındıq bir yerdə düz gəlmir. Bu tam peşəkar bir bağbanın bağı deyil. Bu yer boş qalmasın deyə əkib hər şey düz satır, məhsul əldə edir, gəlir əldə edir, amma əsl şaftalı bağı belə olmur. Şaftalı əkənlər bilər bunu. Buyursa, səhv eləməmsə, zalatoydur. Ən yeməli şaftalı budur. Bir dəqiqə bu. Ən yeməli şaftalı budur. Qabığı soyulur, ləzətli. Bunun ağaclarızda böyükdür. Zalatoy. Amma çox qısa müddətdə satmaq lazım. Yoxsa məhv olur. Yəni, çox tökülür dibinə. Bunu siyğanda da çox səliqəli yığmaq lazımdır. Yaxın yanaşı qoyanda əzilir. Buradan yığıb biz bu cür saf göndərsək də gedib bazara çatanda görürsən, biraz keyif etsirsən, xəşil olur. Püskünə qalır. Bu isə fədaidir ucaq. Bunu istəyirsən yeşikə tök, istəyirsən kisəyə tök, heç nə olun, məhv olmur. Və ən çox mürəbbə üçün də yarayan, yemək üçün də yarayan şaftallardan biridir. Rusiyada, Rusiyada ən çox bu göndərilir. Böyük-böyük olur. Bunun kilogramı da baxa olur. Deməli, 1-7-8 kilogramı 10 manata 8 manata, kilo 1 manatan var. Onlarda təxminən. Belə. Burada yığıblar, düzüblər. Burada artıq qalanlarıdır yeşikdən. Çox qəşəng. Bu artıqdır, yəni bu Bu dəyə buradan keçən olsa götürüb bir yeşik atıb bağaca gedə bilər. Heç kim də buna görə bir söz deməz. Baxın, başqa nə var burada? Şaftalı mövzusunda əsas şaftalıdır. Kanalındakı digər videolara baxsanız şaftalının qiyməti barəsində videolar çəkmişəm, yerləşdirmişəm. Çox nektarin də elə burada başqa bir şaftalı demək olar. Azdır, çox az. Bağda tərtəmiz, səliqəli biçilik. Şey, təmiz bağdır.
Gedək, bir də baxaq başqa nə rastımıza çıxacaq, çəkərik.